Macarıstan Milli Assambleyasının Azərbaycanla parlamentlər arası dostluq qrupunun rəhbəri Attila Tirkinin başçılıq etdiyi nümayəndə heyəti Azərbaycanda səfərdədir. Qonaqlar Fəxri Xiyabanda Ulu Öndər Heydər Əliyevin məzarını ziyarət ediblər. Görkəmli oftalmoloq alim, akademik Zərifə Əliyevanın da xatirəsi anılıb. Sonra nümayəndə heyəti Şəhidlər Xiyabanında ölkəmizin azadlığı və suverenliyi uğrunda canlarından keçmiş qəhrəman vətən övladlarının məzarlarını ziyarət edib, əbədi Məşəl abidəsi önünə əkril qoyub. Azərbaycana gəlməyimə həmişə şadam. Münasibətlərimiz çox yaxşı inkişaf edir. Əlaqələrimizin potensialı böyükdür. Məsələn, iqtisadiyyat sahəsində. İyunun 5-də Macarıstanın Xarici İşlər Naziri Azərbaycana gəldi və mən onu müşayiət etdim. Fikrimcə, bütün istiqamətlərdə əməkdaşlıq üçün yaxşı perspektivlərimiz var. O ki, qaldı mənim Şuşaya səfərimə, sizi şəhərin yenidən qurulması və inkişafı münasibəti ilə təbrik etmək istəyirəm. Azərbaycan mədəniyyətinin vətəni olan Şuşanı ziyarət etmək mənim üçün böyük sevinç və şərəf idi. Türk dövlətləri ölkələri arasında dərin, yaxşı münasibətlər var. Müşahidəçi statusuna malik olsaq da, gələcəkdə tam hüquqlu üzv olmağı planlaşdırırıq. Xüsusilə Türk mənşəli Attila adımı qeyd etmək yerinə düşər. Tirki soyadının da Türk kökləri var. Mən həm də Ağsaqqallar Şurasında Macarıstan nümayəndəsiyim.